Gürcüstanda soydaşlarımızın kompak yaşadıkları Dmanisa rayonunun Gödəkdağ kent sakinleri torpaqsız kalıblar. Belə ki, 50'ye kadar ailenin uzun illerde istifadə etdikleri 25 hektara dək torpaq sahəsi özelleştirilib. Nəticədə maldarlıqla məşğul olan Gödəkdağ sakinleri biçindən topladıkları məhsulu götürə bilmirlər. Onu da bildirək ki, mövcud məsələ ilə bağlı, ötən gün Dmanisa rayon icra hakimiyyəti qarşısında toplanan soydaşlarımız rayon rəhbərliyindən problemlərinin həlli ilə bağlı müsbət cavab almayıblar. Bugün isə Gödəkdağda torpaq problemi ilə üzləşən onlarla soydaşımız Rusavi şəhərinə gələrək Kvemo Kartli bölgə qubernatorluğunun qarşısında aksiya keçiriblər. Cəmaata, xalxa paylanıb, safxoz dağılı varit olan vaxtı bizə kəndin yeri az olduğundan hərəmizə 40 sotuq yer düşüb. Biz də orada seçmişik, arendator kimi yerin naloxunu verib hökumətə ödəməkdən ötürü bir nəfər Orucov Cəhəngiri seçmişdik. Sonra gəldi, yer özəlləşməyə keçdi. Özəlləşməyə keçəndə yerin pulunu biz özümüz ödəmişik. Nə qədər lazımdır? O da bizdən xavarsız yeri keçirib özünün qohumunun üstünə. Cəhəngir öləndən sonra yeri baldızı oğlu bizdən xavarsız indi satıb. Miqrildi, nə bilim kimdir? Bir nəfər getdi öz yerini, həməşə olduğu kimi öz yerini getdi, pişdi. Otu gətirəndə Miqril gəldi, polislə barı var, otu maşından yeri boşaltdı, deyir, yeri almışam, yer mənimdir. Çölə çıxmağa imkanımız yoxdur. Nə qazımız gedir, nə tövbümüz, nə adamımız. Biz nə ilə dolanmalıyıq? Hərənin 40 sot yeri var. Onu da aldı bizdən pulu. Bizim aforum teyirləməyə. Getdi öz tutan aforum teyirləyib. Onu da satdı mümkünü. Biz nə varmalıyıq? Nə şikayətimizdə baxan var, nə heç nəyimizə. Demək olar ki, kəndin sahələrinin həm otaracağını, həm biçənəcəyini satıflar. Bölgə qubernatoru Şota Rexviyaşvili soydaşlarımızdan 3 nəfəri qəbul edərək görüşüb. Bir saatlik görüşdən sonra qubernator torpaq sahələrinin Gürcüstan qanunvericiliyinə uyğun olaraq şəxsi mülkiyyət olduğunu və onun satıldığını, sakinlərin etirazlarının heç bir hüquqi əsasının olmadığını deyib. Bizə dedi ki, onlar pulu verib yerlərini alıblar. Yer onundur. O adam pulu var deyə yerini alıbdı. Mənim də pulum yoxdur. Mən nəyin alayım mən? Mən aləmi nəyinə sağlamalıyım? Bax, bax bu zəhmət nəyinə sağlamalıdır? Başqa əlacımız yoxdur. Biz getməliyik Azərbaycan səfirliyinə və oraya öz şikayətimizi bildirməliyik. Məlumat üçün onu da bildirək ki, Gödəkdağ kəndində ümumilikdə 65-ə yaxın ailə yaşayır. Onların əsas məşğuliyyəti maldarlıqdır. Otulaq və biçin sahələrinin olmaması isə onların sosial vəziyyətlərinin çətinləşməsinə səbəb olur. Sakinlər torpaq sahələri geri qaytarılana qədər etiraz aksiyalarını müxtəlif dövlət qurumlarının qarşısında davam etdirəcəklərini bildiriblər.